qruplaşma, bir rəhbərli səviyyəsində qruplaşma var ki, Kapital Bankın daxilində. Bilirsiniz, Kapital Bankda konkret olaraq korrupsiya, məhz yazılı faktlarla danışan işçilərin hüquqlarının taxtlanması, dəfələrlə işçi hüququnu tələb etdiyi halda için işdən azad edirlər. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Bəxtiyar Heydarov bildirir ki, o 2016-cı ildən Kapital Bankın Gəncə Regional Mərkəzində sürücü işlədiyini və 2021-ci ildə isə xidmətə uyğunsuzluq adı altında onu haqsız yerə işdən azad ediblər. Şikayətçi əlavə edir ki, bankın rəhbərliyi bir neçə şəxslə əlbir olaraq onun işdən çıxarılmasına səbəb olublar və işçilərin haqları pozulur. Əlavə olaraq isə bankda korrupsiyanın olduğunu bildirir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onun səsinə səs verilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən işləyir. 2016-cı il avqustun 25 tarixdən Kapital Bank ASZ-nin Gəncə Regional Kassasiya Mərkəzində sürücü inkasasiya vəzifəsində çalışmışam. 2021-ci il 18 noyabr tarixdə əsasız olaraq 70-ci maddənin C-bəndi ilə məni işdən azad etdi. Uyğunsuzluqla məni işdən azad etmişdir. Qeyd edim ki, işlədiyim müddətdə heç bir nöqsan olaraq yol verməmişəm. Sadəcə burada qruplaşma, bir rəhbərlik səviyyəsində qruplaşma var ki, Kapital Bankın daxilində. Sonra Kaşirov rəqəbi Mehman Rüstəmov keçmiş Aksaqal Ayıncıra Batısının kürəkəni Muxtar Şirinov və Hüquq və Kompans Departamenti Direktoru Ələkbər İsmarzadə, Fraud və Dələzulluğa Qarşı Mübarizə Şöbəsinin əməkdaşı Emil Qasımov şəxsən mən işdən çıxmağımı dəfələrlə mənə təhrik eləmiş, məcburi mənə ərizə yazdırmış, mənim əlində əsaslarım var, telegramlarım var və məktublarım var ki, mən zorla işdən çıxma ərizəsi yazdırdı, üçün telegram vurmuşam və onu ləğv edəndə mənə kadrlardan, məndə bütün WhatsApp yazıları, danışıqları var ki, kadrlar şöbəsinə zəng etdilər ki, və sən bizə dediyimiz formada ərizəm yenidən yaz, biz o ərizəni etibarsa, mən ona irad bildirdim ki, mən telegramda göstərmişəm. Bilirsiniz, Kapital Bankda konkret olaraq korrupsiya, məhz yazılı faktlarla danışıram, işçilərin hüquqlarının tapdanması, dəfələrlə işçiləri digər zona mərkəzlərindən qeyri-qanuni işdən çıxardılar, işçi hüququnu tələb etdiyi halda için işdən azad edirlər. Bizə gətirib məcburi qol çəkdirdilər ki, iş saatindən sonra artıq saatlarınızı könüllü güyə işləyirsiniz. Heç kim buna razı deyil, şəxsən mən də razı deyiləm və mənim kimi digər şəxslər də var. Mən işdən çıxma təhlükəsi yarananda 3 dəfə telegram vurmuşam, Rövşən Allah verdiyib, məni qəbul etməyib, müavinləri əvəzində mənə zəng edib, məni başlarından ediblər. Bu gün də məhkəməyə müraciət etmişəm qanunu tərəfindən, ancaq görürəm ki, məhkəmədə müdaxilə edilmək istəyirlər, nə mənada? Yəni, işçilərə təzik göstərdilər, işçilərə qorxulurlar ki, əzən yazışdan çıx. İşçi orada izahat verir ki, həqiqətən bu şeylər olmayıbdır, yəni belə məsələlər, bunların dedikləri olmayıbdır. İşçilərə təzik göstərdilər, işçilərə məcbur edilər ki, məktub göndər məhkəməyə ki, o verdiyim ərizəni etibarsız sayasın. Yəni, çox bir acınacaqlı bir durumdur Kapital Bankda, həmçində mənim şəxsi həyatımda. Çünki 5 uşaq atasıyam, 2 yaşlı azyaslı uşağım var. Mən bunu ictimailəşdirmək istəyirəm ki, bütün Respublika bizim Kapital Bankda baş verən korrupsiyaları, bütün Kapital Bankda baş verən negatifləri, ölkə rəhbəri bilsin, yəni insanların hüquqlarının necə tapdandığı bu ictimaiyyətdən məlum olsun. Yəni, mənim artıq edəcək bir işim qalmayıb, çünki edəcək bir yolum qalmayıb. Yəni, məcburam gedəm Emir Qasıbovla təhbətək hesablaşam, bu da qanun tərəfindən mən 5 uşağımı qoyub bir neçə şəxsə görə mən həyatımı da məhv edə bilmirəm. Çox acınacaqlı bir durumdayım.